Bugün Xaçmaz rayonunda iki nəfərin ölümü ilə nəticələnən yol qəzası baş verib. Xaçmaz Quba yolunun Armud Padar kəndindən keçən hissəsində Toyota Prado markalı minik avtomobili BMW markalı digər avtomobilə və yük maşınına çırpılıb. Nəticədə Toyota Prado'nun sürücüsü 1962-ci il təvəllüdlü Cəlil Güləhmədov və digər avtomobili idarə edən 1985-ci il təvəllüdlü Zaur Quliyev aldıqları xəsarətlərdən vəfat ediblər. Qeyd edək ki, qəzada vəfat edən Güləhmədov Şimal bölgəsində geniş fəaliyyət göstərən iş adamlarından olub və Şahdağ Cəlil adı ilə tanınır. Özünə məxsus mağazalar vasitəsilə topdan satış fəaliyyəti ilə məşğul olub. Faktla bağlı araşdırma aparılır.